İşıqlı gələcək gənclərlə gələcək. Məmmədzadə Ramil Yaşaroğlu 1998-ci ildə Naxçıvan şəhərində anadan olub. 2016-cı ildə Naxçıvan şəhər 5 nömrəli tam orta məktəbini bitirib. Ramil Məmmədzadə 696 bal toplayaraq Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçilik Akademiyasının hüquq fakültəsinə daxil olub. Əliyev Toğrul Mahmudoğlu 1999-cu ildə Sumqayıt şəhərində anadan olub. 2016-cı ildə Naxçıvan şəhər 8 nömrəli tam orta məktəbini qızıl medalla bitirib. Toğrul Əliyev 695 bal toplayaraq Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçilik Akademiyasının hüquq fakültəsinə daxil olub. Yadigar Murad Bəxtiyaroğlu 1999-cu ildə Şərur rayonunun Mahmud kəndində anadan olub. 2016-cı ildə Naxçıvan şəhər 7 nömrəli tam orta məktəbini bitirib. Murad Yadigar 682 bal toplayaraq Azərbaycan Diplomatiya Akademiyasının Biznesin İdarə Edilməsi Fakültəsinə daxil olub. Ağayeva Nərmin Rafiq qızı 1998-ci ildə Şərur rayonunun Düdəncə kəndində anadan olub. 2016-cı ildə Şərur şəhər 2 nömrəli tam orta məktəbini bitirib. Nərmin Ağayeva 678 bal toplayaraq Naxçıvan Dövlət Universitetinin Sosial İdarə Etmə və Hüquq Fakültəsinə daxil olub. Zeynalova Qəndab Mikayıl qızı 1999-cu ildə Naxçıvan şəhərində anadan olub. 2016-cı ildə Naxçıvan şəhər 17 nömrəli tam orta məktəbini qızıl medalla bitirib. Qəndab Zeynalova 677 bal toplayaraq Naxçıvan Dövlət Universitetinin Sosial İdarə Etmə və Hüquq Fakültəsinə daxil olub. Süleymanov Nərman Samihoğlu 1999-cu ildə Naxçıvan şəhərində anadan olub. 2016-cı ildə Naxçıvan şəhər 12 nömrəli tam orta məktəbini gümüş medalla bitirib. Nərman Süleymanov 675 bal toplayaraq Bakı Ali Neft Məktəbinin Proseslərin Avtomatlaşdırılması Mühəndisliyi Fakültəsinə daxil olub. Rızaeva Səfa Vüsal qızı 1998-ci ildə Şahbuz rayonunun Küçük kəndində anadan olub. 2016-cı ildə Küçük kənd tam orta məktəbini bitirib. Səfa Rızaeva 672 bal toplayaraq Naxçıvan Dövlət Universitetinin Sosial İdarə Etmə və Hüquq Fakültəsinə daxil olub. Hüseynov Azər Hüseynoğlu 1999-cu ildə Naxçıvan şəhərində anadan olub. 2016-cı ildə Naxçıvan şəhər 8 nömrəli tam orta məktəbini bitirib. Azər Hüseynov 671 bal toplayaraq Azərbaycan Diplomatiya Akademiyasının Biznesin İdarə Edilməsi Fakültəsinə daxil olub. Fətəli Xanlı Xəyalə Qabil qızı 1997-ci ildə Şahbuz rayonunun Yuxarı Qışlaq kəndində anadan olub. 2016-cı ildə Yuxarı Qışlaq kənd tam orta məktəbini bitirib. Xəyalə Fətəli Xanlı 671 bal toplayaraq Naxçıvan Dövlət Universitetinin Tibb Fakültəsinə daxil olub. Məmmədov İsmail Ruslanoğlu 1999-cu ildə Naxçıvan şəhərində anadan olub. 2016-cı ildə Naxçıvan şəhər 8 nömrəli tam orta məktəbini bitirib. İsmail Məmmədov 682 bal toplayaraq Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçilik Akademiyasının İqtisadiyyat Fakültəsinə daxil olub. Kərimov Fəriz Zahidoğlu 1998-ci ildə Naxçıvan şəhərində anadan olub. 2016-cı ildə Naxçıvan şəhər 16 nömrəli tam orta məktəbini bitirib. Fərid Kərimov 672 bal toplayaraq Bakı Ali Neft Məktəbinin Proseslərin Avtomatlaşdırılması Mühəndisliyi Fakültəsinə daxil olub. Əliyeva Sona Əli qızı 1999-cu ildə Naxçıvan şəhərində anadan olub. 2016-cı ildə Naxçıvan şəhər 14 nömrəli tam orta məktəbini bitirib. Sona Əliyeva 674 bal toplayaraq Naxçıvan Dövlət Universitetinin Sosial İdarə Etmə və Hüquq Fakültəsinə daxil olub. Kazımov Hüseyin Azəroğlu 1998-ci ildə Culfa rayonunun Saltaq kəndində anadan olub. 2016-cı ildə Saltaq kənd tam orta məktəbini qızıl medalla bitirib. Hüseyin Kazımov 662 bal toplayaraq Naxçıvan Dövlət Universitetinin Tibb Fakültəsinə daxil olub. Məmişov Şahin Əhmədoğlu 1999-cu ildə Culfa rayonunun Əlincə kəndində anadan olub. 2016-cı ildə Əlincə kənd tam orta məktəbini bitirib. Şahin Məmişov 660 bal toplayaraq Azərbaycan Dövlət İqtisad Universitetinə daxil olub. Bədəlov İsa İlhamoğlu 1998-ci ildə Şərur rayonunun Çosazan kəndində anadan olub. 2016-cı ildə Çosazan kənd tam orta məktəbini bitirib. İsa Bədəlov 660 bal toplayaraq Bakı Ali Neft Məktəbinin Kimya Mühəndisliyi Fakültəsinə daxil olub.
Quliyev Sadiq Elnuroğlu 1999-cu ildə Naxçıvan şəhərində anadan olub. 2016-cı ildə Təzəkənd tam orta məktəbini qızıl medalla bitirib. Sadiq Quliyev 659 bal toplayaraq Azərbaycan Dövlət İqtisad Universitetinin Maliyyə İxtisası və İngilis Dili Fakültəsinə daxil olub. Abdullayev Həsən Zahiroğlu 1998-ci ildə Kəncərli rayonunun Yurtsu kəndində anadan olub. 2016-cı ildə Şərur rayonunun Şuruq kənd tam orta məktəbini bitirib. Həsən Abdullayev 658 bal toplayaraq Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçilik Akademiyasının Beynəlxalq Münasibətlər Fakültəsinə daxil olub. Hüseyn Quliyev Əli Məhəmmədəlioğlu 1999-cu ildə Zulfa rayonunun Yayzı kəndində anadan olub. 2016-cı ildə Yayzı kənd 2 nömrəli tam orta məktəbini qızıl medalla bitirib. Əli Hüseyn Quliyev 657 bal toplayaraq Bakı Ali Neft Məktəbinin Kimya Mühəndisliyi Fakültəsinə daxil olub. Hacızadə Vüsal Vüqaroğlu 1998-ci ildə Ordubad şəhərində anadan olub. 2016-cı ildə Ordubad şəhər 1 nömrəli tam orta məktəbini bitirib. Vüsal Hacızadə 681 bal toplayaraq Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçilik Akademiyasının İqtisadiyyat Fakültəsinə daxil olub. Məmmədli Gülşən Maliç qızı 1999-cu ildə Ordubad rayonunun Yuxarı Əyliz kəndində anadan olub. 2016-cı ildə Ordubad şəhər 1 nömrəli tam orta məktəbini bitirib. Gülşən Məmmədli 669 bal toplayaraq Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçilik Akademiyasının Hüquq Fakültəsinə daxil olub.